Salam aziz Biz artık ikinci mövzudan sizə tapışırılan 30 testin izahına başlayacağız. Vaxt itirmədən başlayalım. Say sisteminə dair. Say sisteminə ait 30 testin izahı. Birinci sual. 16 say sisteminin əsası neçədir? Ümumiyyətlə biz ki, say sisteminin adı nədirsə, əsası da odur. Demek 16 say sisteminin əsası elə 16-dır. 16-lıq say sistemində neçə var? Bəzi tələbələr 10 götürdü, digərlər 9 götürdü. 9 götürənlər 0 nəzərə alınır. 0 nəzərə alıb 10 götürənlər yenə səhv götürürlər. Çünki 16-lıq say sistemində elə adı qədər nə var rəqəm var. Ünlükte bütün say sistemlərində özünün adı qədər rəqəmi var. 8-lik say sistemində ən böyük 2 rəqəmli ədəd. 8-lik say sistemində ən böyük rəqəm bizdə 7-dir. İki rəqəmli dövəcək 2-nin 7. Və biz bilirik ki, 3 dənə bir qaydası ilə istifadə edib 4 2 1. Biz artıq bunu öyrənmişik. İstifadə edib nəniyə bilərik? Bunları birbaşa ikiliyə çevirə bilərik. Bu da hansı variant olacaq? A variantı. 4-cü sual. 8-lik sayı sisteminin əsası olacaq 8. 16-lıq sayı sistemində nəçə hərf var? Dedik 16 rəqəm var. Sadəcə olaraq bu rəqəmlərin 10 dənəsi bizim bildiyimiz rəqəmlərdir. Yerdə qalan 6 rəqəm isə latın hərfi başının 6 hərfi ilə işarə olunur. Cavab A bəndidir. Aşağıdakı ədədlərdən hansı cütdür? Əgər siz bu şəkildə sual görsəniz, bilin ki, e, sonu 0-dan bitən ədədlər cüt ədədlərdir. Sonu 1-dən bitənlər tək. Görürsünüzmü burada? Nə ilə bitir? 0-la. Demək ki, düzgün cavabımız olacaq A variantı. Aşağıdakı ədədlərdən hansı ən böyükdür? Bu tip suallarda əvvəl rəqəmlərin sayı az olanı variantlardan sıyrsınız. Görürsünüzmü A variantında rəqəmlərin sayı azdır. Amma yerdə qalan bu 4 variantda rəqəmlərin sayı eynidir. Əgər rəqəmlərin sayı eyni olarsa, siz baxırsınız əvvəlki əvvələ Əvvəldə e, rəqəmlərin sayı çox olan olub düzgün cavab. Rəqəmlər dedikdə, yəni ən böyük rəqəm olar. İkinci sayısının ən böyük rəqəm 1 olduğundan, burada görürsünüz 4 dəfə 1 var. Demək ki, düzgün cavab olacaq bu. D bəndi. Aşağıdakı yazılışlardan hansı doğru deyil? Biz artıq öyrənmişik ki, 8-lik say sisteminin əlifbasında 8 yoxdur. Demək ki, belə bir ədəd 8-likdə mövcud ola bilməz. Düzgün cavab olacaq D bəndi. 16-cı sistemindəki verilmiş ədəd nə qədər baytdır? Ümumiqdə 16 bərabər olur 2 üçdür 4-ə Demək ki, bu 4 bizim bir rəqəminin yaddaşda tutduğu yerdir. Yəni burada olan hər bir rəqəm 4 bitdir. Sayaq görək nə qədər yan var burada? 3 3 6 rəqəm. 6 rəqəm varsa hərəsi 4 bitdən bizə verəcək 24 bit. 24 bitin də özü bilirük ki, neçə baytdır? 3 baytdır. Baxırıq 10-cu suala. Burada 16-lıq sistemdə sadəcə bir rəqəm verilib, həmin rəqəmin də 4 biti olduğunu biz yuxarıda baxın bu hissədə öyrənmiş olduq. Demək ki, d bəndi. 11-ci sual. Say sisteminin əsası nədir? Sayı sisteminin əsası onun əlifbasında olan simvolların və yaxud rəqəmlərin sayıdır. Dəqiq. 12 əsərlik sistemin ən böyük rəqəmi 7-dir. Aşağıdakı yazılışlardan hansı doğru deyil? Biz bilirik ki, və yaxları getdik ki, e, hər hansı bir sayı sistemində ədəd onun əlifbasında olan rəqəmlərdən düzəlir. Amma A varianta baxsak, burada 10-luq sayı sistemdə hərf verilib. 10-luq sayı sistemdə hərf ola bilməz. Ona görə bu yanlışdır. 14. Deyir aşağıdakı variantlardan hansı 16-lıq sıra sistemdə götürülə bilməz? Təbii ki, burada həmçənsər olduqda, əvvəl biz burada 16-lığın hərflərinə gedəcəyik. A, B, C, D, E, F. Deməli, əgər 16-lıq də ədəd düzəltsək, ancaq bu 6 hərfdən istifadə etməklə ədəd düzəldə bilərik. Amma burada E variantına baxsaq, burada yazılıb EBOB. Yəni EBOB-un osu, təbii ki, bizim əlifbamızda olmadığından görə bu yanlış variantdır. 15dir. Hansı götürlə bilər? Yəni bu 6 hərfdən olmalıdır. Burada r var, ola bilməz. Burada v var, ola bilməz. t var, ola bilməz. D variantına fikir versəz, burada olan 6 hərfdən 4-ü eləməz burada B bənd, düzgün, 16 -cı. 16 -cı e, verilib. B bəndini düzgün yazmışam. 16-cı sayı özür istəyirəm, 16-cı sualdır. Verilib bir-bir ədəd. Deyir ki, ikilik ədəd kombinatoriyada nəyə deyir? Dur, biz bilirik ki, ikilik sayı sistemində bir rəqəm bir bitdir. Sayırıq buranı görək neçədən rəqəm var. 4, 3, 7 dən. Deməli 7 bit olacaq bizim düzgün cavabımız. 17-ci sual. Aşağıdakılardan hansı yanlış yazılıb? 8-lik say sistemində 8 ola bilməz. Artıq biz bunu işləmişik buna aid B variantı. 2-lik sistemin əsas yerə onun adıdır. E variantı. Hansı yanlış yazılıb? Yəni də gətirdiyim kimi onluq sistemini görürsünüzmü? Hərflər qeyd olunub burda. Onluq sistemində hərflər ola bilməz. Ona görə cavabımız olacaqdır b-ndir. Hexa bilirsiniz, onaltılıq deməkdir. Bunu artıq öyrənmisiniz. Binary içilik deməkdir. Mövgəsiz rəqəmləridir. Decimal onluq deməkdir. Nəçe cür sayı sistemi var? 2 cür, mövgəli, mövgəsiz. Qrumsa sistemi neçə hərfin istifadə olunur? 1, 5, 10, 50, 100, 500 və 1000. Görürsünüzmü? 7 hərfdən istifadə olunur. 16 qüs sistemi dedik, 6 hərfi var. Onun E hərfi 14-ə, B hərfi 11-ə, C hərfi 12-yə. Görsən təhərrür -tə olduğu üçün C də 12'ye oktal da bildiğimiz 8'lik say sisteminin adıdır. Bu da bizim otuz seçtiğimizin izahı.